Bismillahir Rahmanir Rahim. Xoş gördüm sizləri. Ayədən mesajlar verlişində. Mövzumuzun adı: Qiyamətçi adları və qiyamətdə baş verən hadisələrlə bağlı adlar. Bu gün də bir ada toxunacağıq. Həmin ad yenə də Qurandadır. Çünki mən əvvəldən dilim çalışacağam. Qurani Kərimdə qeyd olunan adları qeyd edib qiyamətlə baxıram. Həmin adlardan biri Leyunzir, yomad talaq. Talaqdır. Talaq yox. Talaq. Bəli. Talaq ərəb dilində leqadı kökü. Nəqəullah, Allahla görüş. Qiyamətin adlarından biri görüşdür. İnsan görüşür. Amma kimlə? Kimlərlə? Maraqlıdır qiyamətın əlatları həqiqətən. Amma onun haqqında danışmamışmən belə deyim. Hədisdə var, peyğəmbərimiz buyurur: "Va hazar yevmat talak." Qorxo gündən, o görüşdən. Elə-belə görüş deyil. Qorxo görüşdən. Başqa bir hədisdə də deyilir, buyurulur: "Ya duatə." Buyurur: "Və la təfzahni yevmat talak. Allah məni xəre ilə o görüş günü." görüşdə məni xaralama. Hər insan var olacaq ki, bəzən xaralanacaq. Həqiqətən çox çətin anlar orda bəzi insanları gözləyir. Otanır, xəcalət çəkir və xar olur. Bu ruha verilən sanki bir cəzadır qiyamətdə. Yaxşı, mövzudur deyib. Və Allama Tebetepay bilirsiniz, Quran mufəssirlərindən biri şəxs etdi ki, qiyamətin adları haqqında ən möhtəşəm və lətif bir ad. O, qiyamətə canlandıran ən möhtəşəm və lətif adlardandır. Bu ad Yolbetelak. Dərhal to birincisi, mühüm. Yəni görnə qədər gözəl Allah izah verir. Yəni, o gün görüşdür ya, görüşəcəksən. Ya rəbb elə aləmi kimlərlə? Kimlərlə? O gün haqqı bir yerdə olacaq avvaldan axıra qatar həm bir yerdə insanlar insanlarla görüşür kim kimə zülm edib görüşür kim kimə rəhmet edib görüşür kim kim haqqını tapdalayıb görür qorxurca ay Allah bu adam birdən qalxıb ayağa deyər mənim haqqım açmağa da yer yoxdur quran dəyəti aynalı məfər hara qaçaq hara maraqlılar var Yəqulül insan yawma izin eynele mefar haraqatsun kella la masar sığınacağı yoxdur ila rabbika yawma izid el mustaqar soğaraca hala buradı burdan qaçış yoxdur ki haraqats edun bura gələcəksən sən ihtiyar edün özü astun qaçdın dünyadan amma bura gəldin özün özündən qaça bilmərsən, Allahdan qaça bilmərsən, varlığından qaça bilmərsən, həqiqətündən qaça bilməyəcəksən ki sən. Sən səndən qaça bilmərsən ki. Bəli. Ona görə Quranda Allah buyurur: "Fafirru ilallah. Qaçın mənə tərəf bu dünyada." Buna cavab verməyən insan orda deyir: "Ey nəlim əfər, hara qaça can?" Allah əvvəldən özü deyir: "Qaçın mənə tərəf. Qaçın mənə tərəf. Məndən uzaqlaşmayın ki Ya məndən uzarlaşırsınız. Bəli. O gün adlarından biri görüşdü. Kim-kimlə görüşür? İnsanlar insanlarla görüşür. Bir az da məsələn fövqünə varsaq, bəşər Allahla görüşür. Bəli. 70 illik həyat hekayəsini vədəsi gerçəkləşir. Allahla görüşür. Ən nəkə kadih Elə Rəbbik qat'an fa bulaqihi Allah deyir. Nə edirsən elə? Sonda məndən görüşəcəksən. Bu məşaqqət dolu dünyada bu yolu gedib sonda gəlib məndən görüşəcəksən. Ya cəlalimlə, ya cəm ağlımla, ya rəhmətimlə, ya qəzabımla. Sonu məndir. Hara gedirsən məndir. O uşaq görsənə evdən düşür, gedir 5 gün dayısı qılda qalır, 3 gün əmsi qılda qalır, 2 gün dostu qılda qalır, amma sonda yenə evə. Sonra yenə anasının yanına qayıdır. Yenə anasının yanına qayıdır. Bəli, son görüşümüz odur. İnnalillahi və inna ilayhi raci. Biz ondanı ona tərəf qaydadacağıq. Radio bizdə demir qaydadacağıq. Məsəfinə qaydırırıq. Hər an qaydırırıq. Biz dünyaya gələn gündən qaydırırıq. Biz dünyaya gələn gündən gedirik. Hara? Görüş təyin olunmuş məkana. O məkan adı nədir? Qiyamətdir. O qiyamətin bir adı nədir? Yav mə talaq görüş günü. Allah o görüş günündə bizi üzü ağ bəndələrindən qərar versin. İnşallah. Allah elbizən tutsun. <Sessizlik>